təmiz Qazaqdan. Mayor Namiq Əhmədov, adına layiq Əhmədov, baxıb qəmli dünənnə, xidmət elədi vətənnə. O son damla qanı ilə, şərəfi vicdanı ilə qorudu Azərbaycanı, unutmarıq o oğlanı. Açım söhbəti hardan, rayon biləsi vardan. Bu cür oğlu deməli, yetirib aşağı cürəli. Baş leytinant Rəşadı, Mahmudov idi soyadı. Var idi ali təhsili, ömürdən gedən ili. Qoydu vətən yolunda, adı ucaldı onun da. Evin tək övladı idi, ləzzəti idi, dadı idi. Onu da itirmiş ana, gör necə yığılıb cana. Məni aparın deyirdi, o özü istəyirdi. Daş yağdırıb başından, erməni uğraşından. Ala qisasını övladın, fəryad eyləyən qadın. Zülümdən ağlayırdı, qəlbləri dağlayırdı. Şəhidlər olur diri, o qəhrəmandan biri. Əsil dostum, sirdaşım, mənim gizir qardaşım. Zeynallı İlqar da var, bu oğlandan arda var. Tutduğu bir hədəflə, düz 7 il şərəflə xidmət elədi vətənnə, kömək olub hər yetənnə. Qan izli səngərlərin, yaralı əskərlərin həkimi qonağı idi, şəfa ocağı idi. Bütün Tovuz şəhərimiz, Cəlilli Həndəvərimiz, hər tərəf əryan belə, Azərbaycan belə. Anır qürurla səni, qazanmısan əhsəni. Dabir vəfalı igidimiz, Ağstafalı igidimiz, Gizir Babayev yaşar, qəlbimizdə adı yaşar. Köç əskər idi yurt yeri, elə doğulandan bəri qazanmışdı hörməti, vardı qanda qeyrəti. Candan əziz can idi, evli bir oğlan idi. 8 illik müddəti çəkdi övlad həsrəti. Olmayırdı övladı, duymadı övlad dadı. O şəhid olandan sonra keçdi 2 gün ara. Yaşarın ürək parası, gözünün ağı qarası. Qızı göz açdı dövrana, səs yayıldı hər yana. Adını qoydular narın, yadigarıdır o Yaşarın. Görmədi övladın üzün, bitdiyi andır sözün. Bu cür igidimiz də var, Çavuş Sadiqov Vüqar. O da Ağstafalı idi, əhdə çox vəfalı idi. Gözəl Göyçəli kəndi, igidlər yetirəndi. Vətəndir deyib ana, doğma Azərbaycana. Həsr eləyib hər anını, qurban eylədi canını. Baxın igidin hünərinə, dönək Tovuz şəhərinə. Yad eləyək qalsın adı, baş əskərimiz Elşadı. Evdə tək evlad idi, ailəyə imdad idi. Yoxsa da bacı qardaşı, çox idi dostu sirdaşı. Ana ürəyinə damanlar, o gün oldu olanlar. Qəfil açılan top səsi, topun qarə qəlbəsi. Dəydi igid Elşada, şəhadətə ucaldı da. İgid ölsə də adı qalıb, yadigar övladı qalıb. Balaca Məhəmməd adlı, şirin ləzzətli dadlı. Belə igid oğlanımıza, əsil qəhrəmanımıza Allahda rəhmət deyək, ruhuna rəğbət deyək. Yarası çoxdur qəlbimin, Kol Xələfli kəndinin. Əsil igidlər oğlu, bu vətən pərvər oğlu. Yad eləyim hamı kimi, İsmailov Nazimi. Ağstafalı övladın, buca şəhidlik adın. Qazanmaq olmur asan, vətən unutmaz heç zaman. Belə mərd oğlanları, igid qəhrəmanları. Daha bir igid qardaşım, bu Azər vətəndaşım. Həsən Su kənd sakini, hamı sevirdi elçini. Maxey Mustafazadə, seçib peşəsin azadə. Vətənə xidmət edirdi, şərəfli yol gedirdi. O da qazanıb şəhid adın, duydu cənnətin dadın. Elçi də getmişdilər, nişan da etmişdilər. Heç kim bu anı duymasın, onun bəyli xonçasın. Qoydu məzarın üstə, qəlbi olub ana xəstə. Qarə libas geyib yar, getmə elçin deyib yar. Axıdaraq gözün yaşın, hey olurdu saç başın. Qürbət eldə olan ata, necə gəlib övlada çata. Düşün bir bu ağranı, bundan böyük dərdanı. Duymadı övlad ətri, bitirirəm acı sərtli. Deyim növbəti nərdən, İsmaillı şəhərdən. Daşdəmirov xəyyamı, onu belə tanıyır hamı. İdmançı oğlan idi, əcəb mehriban idi. Maşın həvəskarı idi, çox arzular var idi. 18 yaşlı əskər, gör necə göstərir ünər. Döyüş ruhlu hər anlı, sonuncu damla qanlı. Verir vətən yolunda, adı ucalır onun da. Çox keçmədən aradan, iş başlayır haradan. Ay sizə qurban canım,
çaldıq. Əvvəl Cəbrayıl aldıq, sonra Füzuli Zəngilan, tuta düşmana divan. İrəlilədik savadlı, azad oldu Qubadlı. Damarda qan coşa alındı dərhal Şuşa. 44 günlük savaşda, düşman dəhddə təlaşda, qaldırıb ağ bayrağı, qaytarırlar torpağı. Ağdam, Laçın, Kəlbəcər gözləmirdi bizi hədər. Xankəndi və Xocalı olsun ayağı sayalı. Xocavənd ilə Ağdərə sevinç yayır hər yerə. Amma asan olmadı, xeyli vətən övladı, qanların bahasıyla, öz vətən sevdasıyla şəhid adını aldılar, cənnətə yollandılar. Edim söhbəti ondan, Cənub Lerik rayondan, əkiz iki qardaşları, şəhid vətəndaşları. Deyim imanı bəhramı, qoy tanısınlar hamı. Mingəçevir şəhərdən, qeyd eləyim hünərdən, yenə iki qardaşları qəhrəman